إنما المؤمنون الذين إذا ذكر الله وجلت قلوبهم. Sual verilir ki, mən nə edirəmsə edim, hər gün sabah başlayacağım, deyirəm, heç cür namaza başlaya bilmirəm. Görəsən, bunu Allah istəmir, ya Allahın məni sevməməsi ilə bağlıdır. Yəni, belə məsələlərdə, yəni insanın günahlar işləməsi, yəni əmri tərk eləməsi və yaxud hər hansı bir günahı birbaşa işləməsini insan belə Allah istəmir deyərək, yəni Allaha mənsub etməsi, yəni yaxşı hal deyil. Və insan onu özünə yönəltməlidir. Özündə olan problemdən onu görməlidir. Nə kimi problemlərim var ki, Allah-u Teala yardımı kəsib. Və ona görə günah baxımından insanlar yəni müxtəlif növlərə, qisimlərə bölünürlər. Yəni, insanlardan ellər var ki, günah edir və günahı Allaha mənsub edirlər. Günah edir, yəni günahı özündən görmür, günahı Allaha mənsub edirlər. Necə ki, məsələn, iblis Allaha deyir ki, fəbimə əğvəytəni ləəqüdənə ləhum sıradəkəl müstəqim. Sən məni azdırdığına görə onların sənə aparan doğru yolunda oturacağım. Yəni, özünün azmasını Allaha mənsub etdi. Və həmçinin müşriklər də dedilər ki, ləvşə Allahümə əşraqnə və ləəbəunə. Əgər Allah-u Teala istəsəydi, nə biz, nə bizim atalarımız şərik qoşardı. Yəni, özlərinin və atalarının şərik qoşmasını Allaha mənsub etdilər. Və bu, ən təhlükəli qisim sayılır. Və ikinci qisim isə, yəni günah edir, günahı olduğunu bilir, amma tövbə etmir. Tövbə etmir. Və tövbə etməməsinin də səbəbi nədir? Ya həddən artıq ümid içərisindədir, Allahın rəhmətinə ümid bəsləyir ki, Allah-u Teala rəhimlidir, bağışlayandır. Və yaxud da ümidsüzlüyünə görə tövbə etmir. Yəni, şeytan gəlib ona vəsvəsə verir ki, artıq sənə xeyri yoxdur. Amma günah olduğunu bilir. Bu ikinci qisim. Üçüncü qisim isə günah edir. Və günah etdiyi zaman günahını bilir, günah olduğunu bilir və tövbə də edir. Və üçüncü qisimdə artıq üzərinə düşən vacibi yerinə yetirmiş sayılır. Və dördüncü isə həm günahın özünü etdiyini bilir, tövbə də edir və üstəlik oradakı hikməti axtarır. Ki, yəni hansı günahıma görə bunu etmişəm? Hansı günahıma görə, yəni bunu, ona görə budakı suala da cavab olaraq deyə bilərik ki, insan özündə görməlidir. Özündə görməlidir ki, hansı günahıma görə, yəni mən bu cür əzəmətli əməldən yəni məhrum oluram. Və ona görə də insan addım atmalıdır. Addım atarsa və dua edərək, yalvarır və həmçinin addım atarsa, inşallah yardım gəlməlidir. Çünki ilahi hədisdə Allah-u Teala buyurur ki, mən təqarrabə iləyə şiboran təqarrabtu iləyə zira. Kim mənə tərəf bir qarış yaxınlaşarsa, mən ona tərəf bir dirsək yaxınlaşaram. Yəni, addım bizim tərəfimizdən, yardım isə Allah-u Teala tərəfindəndir. Yəni, insan addım atmalıdır ki, qəlbinə qətiyyət gəlsin. Amma oturduğu yerdə deyir ki, alınmır, yəni belə bir şey yəni yoxdur. Və buna görə də yəni bu məsələ yəni olduqca yəni mühümdür. Bunu düzgün yəni anlamaq, başa düşmək ki, yəni bu məhrumiyyət yəni insanın özündəndir. Məhrumiyyət, demək, hər hansı bir günahlar var ki, onun səbəbi ilə yəni xeyir əməldən məhrum olur. İnnəmə l-müminunəl-məzînə idə zükirəlləhu və cələt qulubuhum.